vətən bu torpaq mənimdir deyir. Üstündə vüqarla gəzdi şəhərdə. Ənindən qarına bir köynəkir. Düşməni yolunu kəsdi şəhərdə. Tək vətənimiz düşməsi dara. Baxmayıb onlar soyuğa qara. Cavab vermək üçün o azmanlara. Hər bir çətinliyə dözdü şəhərdə. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə can sağlığı versin. Qurban gedərkən gözünü sabaha dikdi şəhidlər. Üç rəngli bayrağı öz qanları göylerine çekti şehir.